Mən Mamedov Əzam Yunusoğlu, Kəlbəcər rayonu sakiniyəm, Bərdər rayon Qaradağlı kəndə məsələşmişəm. Bugünkü müraciət etməkdə məqsədim, deməli, Respublika Maliyyə Nazirliyinədir. Kəlbəcər təhsil sektorunda olan özbaşınalıqdan, yəni Emin Əmrullayevadır. Yəqin hörmətli Emin Əmrullayev olan vəziyyəti bilir, ona görə də verilən müraciətlər rəsmi, teleqramalar, ərizələri cavablandırılır. Bu bunların köhnə adət-ənənələridir. Allah dadlarına yesin, laf yaxşı ilə cavablandırılırsa bir gün hər şeyin sonu olacaq. Hörmətli Emin müəllim, mən Maliyyə Nazirinə müraciət etməkdə məqsəd bilirsiniz nədir? Bugün məktəblərə Kəlbəcər sektoru, kompüter, digər avadanlıq tələb edəndə onun qiyməti araşdırılsın. O araşdırılsın görə bazarda, söz belə dükanlarda 300 manata, 500 manata satılan kompüter neçə minə, min neçə yüzə sənədləşdirilib məktəblərə verilir. Bax, yeyinti buradadır. Siz, hörmətli Sayın müəllim, siz Əmək və Sosial Müdafiə Naziri işləyəndə qazinin qılçası ölçülürdü, 5 sant aşağı, yuxarı, bu dəqiqədə davam edir, eləsin, qanun nədirsə o daha yaxşıdır. Sizə indi mən sual verirəm, niyə məktəblərə ayrılan avadanlıq pulları bazarda satışla niyə uzlaşmır? Məqsəd nədir? Bəli, o pullar talanıb, köçürməli olur. Hə, filan mağazına köçürüldü, oradan 100 dənə, 1000 dənə kompüter götürüldü. Biri neçəyə? Amma geçək bazara görə neçəyədir? Cənab Prezident, avadanlıq almaq adlarıyla Qarabağ Regional Təhsil İdarəsinin nəzdində olan məktəblər və sektor müdürləri bu cür əlaqəyə girərək yüksək qiymət qoymaqla aşağı qiymətə mallar alır, bununla da dövlətin pulu talanır. Xahiş edirəm, mənim iştirakımla bu sahəyə yoxlanılsın. Maliyyə Naziri, xahiş edirəm, qazinin qılçası görüşdüyünüz kimi məktəblərin bu təqdimatını öyrənmək lazımdır ki, tələbnamələri ki, bu adam neçə manata kompüter alır, neçə manata avadanlıq alır, neçə manata nə alır və onun bazar qiyməti gəl çıxarılır. Yaxşı olar ki, onda məlum olacaq ki, yeyinti, dağıntı, talantı harada var, dövlətimizin büdcəsi haradadır. Özünü tuturam ölkəmizin prezidenti, hörmətli İlham Əliyev cənablarına. Cənab prezidentimiz, hörmətli Sayın Babayev Maliyyə Naziri təyin edəndə mən böyük ümidlə baxdım ki, yəqin bu hallar araşdırılacaq. Amma deyəsən, heç bir hal araşdırma iqtidarında deyil. Sadəcə Sayın Babayevin demək olar ki, gücü çatırdı qazilərə, digər qanuni və ya qanunsuz əlilliyi olanları kəsməyə. İndi bu müraciətimdən sonra görəcəm ki, mənə Maliyyə Naziri rəsmi cavab verib, bu cürdə rəsmi ərizə yazmışam, elektron posturuna göndərmişəm, qaydan xətrinizə zəng etmişəm, ona qoydum çağrı mərkəzinə. Və digər qurumlar, Nazirlər Kabineti, Respublika Prokurorluğu aydınlaşdırılsın. Qardaş, bu yeyintinin qarşısı alınsın. Bu nə deməkdir? Məktəblərdə, mən səmimi deyirəm, burada Qarabağ Regional Müdürü təyin olmuşdur, gündüzməli kim idi? Tərtəri Qarağacı kəndinə uşaq bağçasına verilən konserleri getdi qoydu öz otağına. Uşaq bağçasına qoyulan konserleri ki, uşaq nətər olsa olar. Ta ki, bunların canı rahat olsa, canı sağ olur. Hələ digərlərdə kifayət qədərdir. Bir daha xahiş edirəm. Kəlbəcər təhsil sektorunun təqdimatı ilə son 3 ildə məktəblərə ayrılan avadanlıqların neçəyə qiymətləndirilir və o vaxtı bazar qiyməti ilə mənim iştirakıma yoxlanılaraq müəyyənləşdirilməsi təmin edilsin. Ümidvaram ki, sorğuma, sualıma cavab veriləcək rəsmi.